Hörmətli həmkarlarım, hər şey sizə tam aydın olsun deyə qısa da olsa başımıza gələn o müsibətlərin təfərrüatını sizə danışmaq istəyirəm. Hələ 2005-ci ildə direktor olduğum AR&CO MNC-yə Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən öz ərazimizin 40 sotunda yüksək mərtəbəli bina tikmək üçün sərəncam aldıq. Sonradan məlum oldu ki, bina tikmək üçün xüsusi lisensiya lazımdır, hansı ki bizdə yox idi. Ona görə məcbur olub lisensiyası olan bir təşkilat axtarmalı oldum. Bu zaman Badi Kübə MTK ilə tanış oldum. Tam razılaşandan sonra bütün tikintini, bütün inşaatı həmin şirkətə vermək şərti ilə aramızda 25 iyul 2015-ci il tarixdə müqavilə bağlandı ki, həmin tikiləcək binadan şirkətimizə 8000 kvadrat yaşayış və qeyri yaşayış sahəsi veriləcək. Müəyyən cədvəl də tərtib etdi şkala ki, hansı blokda, hansı mərtəbələr, hansı mənzillər bizim şirkətə məxsusdur. 2005-ci ilin sonu 2006-cı ilin əvvəllərində həmin şirkət tikintiyə başladı. Haradasa 2008-ci ildə Badi Kübə MTK-da rəhbərlikdə dəyişikliklər oldu. Ədalət Qəmbərov deyilən birisi, orada yeni sədr seçildi və bizim o faciələrimiz də sözün əsl mənasında bundan sonra başladı. Yəni ona qədər 3 il ərzində bizə verilən, şirkətimizə verilən mənzillərdən hansılar ki biz satmışdıq, Ədalət Qəmbərov onları bir-bir qeyri-qanuni olaraq ləğv etməyə başladı və vergisi ödənilməyib deyə həmin satışdan 18% vergi ödəməyi bizə boynumuza qoydu. Əlbəttə ki, biz bununla razılaşmadıq, çünki mənzil satılarkən onun vergi hissəsi də o pulun içində gedirdi. Bir çox mübahisələrdən sonra orta məhzəzə gəldik ki, yox, bizə düşən paydan nə qədər lazımsa bir neçə mənzil, 5 mənzil götür, vergisini də ödəyin. Buna baxmayaraq, Ədalət Qəmbərov satılan mənzilləri təkrarən satmağa başladı. Onun bu hərəkətləri nəinki bizim şirkətlə onun şirkəti arasında, hətta öz aralarında da mübahisələ, münaqişələrə səbəb oldu. Belə ki, 3-cü, 4-cü bloku ona qədər, o gələnə qədər artıq inşa etmiş, keçmiş təsisçilər Nəsib Əliyev və onun kürəkəni Zahur Cabbarov, onların da öz tikdikləri binadan satdıqları mənzilləri də təkrarən Ədalət Qəmbərov satmağa başladı. Bu, böyük narazılıqlara səbəb oldu bu hadisələr və alıcılar da, mənzil alıcıları artıq sayı 100-ü keçmiş mənzil alıcıları müəyyən orqanlara, müxtəlif idarələrə şikayətlər etməyə başladılar. İlk öncə bandizmə qarşı mübarizə idarəsi, daha sonra isə korrupsiyaya qarşı mübarizə idarəsi bizim binanın istintaqı ilə məşğul olmağa başladı. Həmin hər zaman düşünərdim ki, korrupsiyaya qarşı mübarizə idarəsi əslində korrupsiyonerlərə qarşı mübarizə aparan bir idarədir. Lakin çox-çox sonralar aid oldu ki, elə korrupsiyonerlərin əsas yığıldığı bir yerdir bu idarə. Mən cənab Kamran Əliyevə dəfələrlə müraciətlər etmişəm. Minə yaxın Telegramda şikayət məktubları yazmışam. Onun işçilərinin hansı saxtakarlıqla məşğul olduğunu söyləmişəm. Lakin çox təəssüflər olsun ki, buna bir cavab ala bilməmişəm. Ən maraqlı hal odur ki, şikayət etdiyim, yəni Kamran Əliyevə şikayət etdiyim adamlardan elə cavabı da həmin o şikayət etdiyim insanlardan alır. Uşaq bağçasında tərbiyəçi valideynindən 40 manat aldığına görə və yaxud universitet müəllimi tələbədən 200 manat aldığına görə alnına korrupsiyonerə damğası vurub həbsə atan bir idarədə cənab Kamran Əliyevin oturduğu 7-ci mərtəbədən 3 mərtəbə aşağı böyük korrupsiyonerlərin olduğu halda hələ bu günə qədər onların haqqında heç bir tədbir görülmüyor. Bizim başımıza gələn müsibətlər elə o vaxtı müstəntiq işləyən Elxan Əbdürrəhmanov
və onun köməkçilərinin vasitəsilə oldu. Belə ki, həmin Elxan Əbdürrəhmanov, Ədalət Qəmbərova birbaşa deyirəm cinayət əlaqəsinə girərək bizimlə Badıküpə MTK arasında olan müqaviləni birtərəfli olaraq ləğv etmiş və o vaxta qədər bizim tərəfimizə satılmış 31 mənzili qeyri-qanuni hesab etmişdir. Həmin ərəfədə də haqsızlıq, Ədalət Qəmbərovun haramlığı o dərəcə çatmışdı ki, mən artıq o mənzillərdən əlimi üzməyimə baxmayaraq, artıq bizim qonşu sahəyə də gözünü tikmişdi. Və günlərin bir günü həmin sahədə qeyri-qanuni tikinti apararkən, həmin sahəyə rəhbərlik edən mənim oğlum Türkiyə Əsədullahzadə, onların qarşısını almaq istərkən, 10-15 nəfər adam mənim oğlumu Türkiyənin üstünə düşərək, onu armaturla, daşla, kəsəklə vuraraq elə bir həddə çatdırmışlar ki, o da məcbur olub gedib mənim of tüfəngimi götürüb, onları həyətdən çıxararkən təsadüfən güllə arada olan bir nəfərə deymiş və o da həyatını dəyişmişdir. Buna görə oğlum həbs olunur. Və çox acınacaqlı haldır ki, ertəsi günü məni də Xan Əbdürrəhmanov deməli, idarəyə başqa bir adla çağırıb, orada həbs etdi. İnsan nə qədər vicdandan, nə qədər şərəfdən, ləyaqətdən uzaq olmalıdır ki, oğlu həbs olunan bir atanı ertəsi günü həbs edəsən və ən azından ona uzanan yeganə kömək əlindən məhrum edəsən. Bir il, iki ay mən Kürdüxan həbsxanasında qeyri-qanuni olaraq, günahsız olaraq yatmalı oldum. Bir il, iki ay ərzində qeyd etdim, minə yaxın telegram və şikayət məktubları müxtəlif orqanlara, o cümlədən Cənab Kamran Əliyevə, onun müstəntiqi Elxan Əbdürrəhmanovun qeyri-obyektiv hərəkətlərindən telegramlar vurdum, məktublar yazdım, şikayətlər elədim. Lakin heç bir əhəmiyyəti olmadı. 31 mənzildən əldə etdiyim 860 min manatı mənə məcbur olaraq həmin vətəndaşlara ödətdirib, həmin mənzilləri yenidən özləri satdıqdan sonra mən şərti olaraq azadlığa buraxdım. Azadlığa buraxmandan sonra məlumdur ki, mən öz haqlarımda mübarizə aparmalıydım və o müqaviləni məhkəmə yolu ilə mübahisələndirməyə başladım. Konstitusiya məhkəməsinə qədər uzanan bir mübahisədə mənim mənzillərim geri qaytarıldı, haqq olduğum üzə çıxdı və sonradan günahsız həbs olunduğuma görə də müraciətlər etdim və Ali Məhkəməyə qədər bəraət aldım. Haşədən sonra onu da qeyd etmək istəyirəm ki, bizim Respublika prokurorluğunda bilə-bilə ki, artıq mənzillər mənə qaytarılıb, haqq öz yerini tapıb, bütün instansiyalarda o protest deyilən şikayətlərini verirdilər. Ən azından gözləyirdim ki, sivil ölkələr kimi məni çağırıb bir üzrxahlıq etsəydilər ki, səhv olub, səhv tutulmuşam, müəyyən bir barışığa gəlməkdənsə, düz Ali Məhkəməyə qədər protest verdilər ki, qatıq qaradır. Bu günləri bizi ən çox maraqlandıran, təəccübləndirən, qızıqlandıran məsələ ondan ibarətdir ki, Ali Məhkəmə, Konstitusiya Məhkəməsinə qədər sübut olunmuş bir məsələ, yəni bizə qaytarılan mənzillə 2013-cü ildə öz məhkəmədə qətnaməsi ilə 2013-cü ildə bizə verilməsinə baxmayaraq və 2015-ci il fevral ayında artıq icraya yönəlib mənzillərin bizə təhvil verilməsinə baxmayaraq hələ bu gündə o məsələlər öz həllini tapmamışdır. Belə ki, İcra zamanı Ədalət Qəmbərovun öz verdiyi siyahı ilə mənzillər, boş mənzillər adı ilə bizə verilməsinə baxmayaraq, sonradan Ədalət Qəmbərov müxtəlif instansiyalara, müxtəlif bəhanələrlə şikayətlər edərək güya icranın düzgün aparılmaması, mənzillərin boş olmaması kimi bəhanələrlə həmin icranı 3 ilə yaxın yubandırmağa, yəni icra olunmamağa nail olmuşdur. Burada mən artıq biraz hakimlərin məsələsini toxunmaq istəyirəm. Çox maraqlıdır ki, Konstitusiya Məhkəməsindən sonra mən bugünə qədər elə bilirdim ki, daha doğrusu o hadisələr qədər belə bilirdim ki, yalnız Avropa Məhkəməsi bu işə qarışa bilər. Amma sən demə, Suraxanı Məhkəməsində, Sabuncu Məhkəməsində bizim elə hakimlərimiz var ki,
Onlar özlərini Strasburgda hiss edib, Konstitusiya Məhkəməsinin qərarlarını da poza bilirlər, əlavə bir, normada desə, nıx qoya bilirlər.